Başından beri Azərbaycan dövlətinin mövqeyi deyən bu yeni bir şey deyil. Bu bəzən bəzi deyək ki, maraq dairələrinin ifadə etməyə çalışdığı kimi Azərbaycanın mövcud vəziyyətdən istifadə etməsi deyil. Azərbaycan dövlətinin başından bəri mövqeyi bundan ibarətdir ki, biz əgər Əli Azərbaycan əsgərinin qanına batmamış, Azərbaycan şəhərinin qanına batmamış, mülki əhalinin qanına batmamış, hansısa soyqırımlarda, kütləvi cinayətlərdə iştirak eləməmiş, və hətta mülki cinayətlərdə deyək ki, çünki 1 milyona yaxın insan qaçqın oldu, onların evləri dağıdıldı, talan edildi, qızıl zinət əşyaları oğurlandı, qəbristanlıqlar dağıldı və s. Bu cinayətlərdə əl olmayan şəxsdə iki seçim verildi. Ya Azərbaycan Respublikasının qanunlarına tabi olaraq, Azərbaycan Konstitusiyasının verdiyi hüquqlardan istifadə edərək Azərbaycan vətəndaş kimi qalmaq, yaşamaq, ya da ki, sərbəst şəkildə Ermənistan Respublikasından köçüb orada yaşamaq. Yəni, biz bu şərtdə yeni qoymamışıq. Yəni, hətta xatırlayırsa, BBC bu sualı var da nə adı vermişdik? Azərbaycan dövlət deyir ki, bu mənim suveren ərazimdir, ərazi bütün daxilindədir. Ya, indi düzdür orada sayı 120 min vermişlər, ya 120 min əhali köçsün geçsin, ya da mənim qanunlarımla yaşasın. Vardan deyir ki, biz heç birini qəbul eləmirik, biz oturacaq, mübarizə aparacaq və s. Yəni, indi mübarizə aparacaq. Bakı yəni, gəl, mübarizə aparmaq. Nəhayət ki, bu Qarabağ dedikləri sözdən birini tutdular. Yəni çox deyirdilər ki, Bakıya girəcək, hamısı Bakı birlikdə gəldilər də. Hə, gəldilər. Bu ancaq cinayətlərdə iştirak eləməyən, Əli deyək ki, mülki və yaxud hərbi vətəndaşların qanına batmayan şəxslər aid idi. Kimlərin ki, bu cinayətlərdə əli var, onunla bağlı Azərbaycan dövlətinin mövqeyi başdan bəri bəllidir ki, onlar cinayət məsuliyyətinə cəlb edilməlidirlər. Və bu şəkildə cəlb ediləcəklər və burada məsələ tək simvolik 3-4 nəfər deyil. Mən əminəm ki, Azərbaycan hüquq mühafizə orqanlarında yüzlərlə cinayətlərdə iştirak eləmiş şəxslərin adları var. Bizim 4000 nəfər itkin şəxsimiz var. Mən hələ xatırlayıram ki, 2010-cu illərdə o keçmiş MTN rəhbərliyində qaçqınlarla itkin düşmüş şəxslərlə və s. bağlı bir komitə vardı. İndi də var, həmin komitə. Bəli. Yenə də bəli. Hal-hazırda Detxan sədrət nəzarət edir. Və bu komitədə itkin düşmüş bütün şəxslər, deyək ki, hansı şəraitdə itkin düşüb, deyək ki, kimlərlə bağlı nə xəbərlər var, bütün bunlar yəqin ki, analiz olunur. Azərbaycan dövləti yəqin ki, bütün bunlarla bağlı məlumatlar var. 4000 nəfər bunlar yaşayanı varmı, sağ varmı? Bunlar öldürülüb, kütləvi şəkildə mi öldürülüb? Kütləvi çıxır da. Bəli. Kütləvi məzarlar ortaya çıxır. Orqan mafiyasından bu qurban gedib, xüsusi qəddarlıqla mı öldürüb? Bunlar hər bir fərqli maddələrdir. İndi məsələn, onun üzərində kütləvi məzarlıq tapılıb artıq. Yəqin ki, bu hələ də davam edəcək. Və bu cinayətləri axı törədən şəxslər var. Bu 4000 nəfər ən azı burada 200 nəfər yəqin ki, iştirak edib bu cinayətlərdə və yaxud digər Xocalıdan başqa İrli Xırdalı Azərbaycan kəndlərində törədilmiş qətliamlar var, biz bilirik fərqli qanunlarda. Deyək ki, mülki, hərbi, digər fəaliyyətlər var. Azərbaycanın şəhərlərinə həm 30 günlük müharibə 30 il ərzində, həm 44 günlük müharibə ərzində Azərbaycan şəhərlərinə atılan raketlər var, Gəncə, Bərdər, Naftalan, Tərtər və s. Buna göstəriş verən şəxslər var. Bütün bunlar cinayət məsuliyyətindən cəlb olunmalıdır. Amma bunun iki müsbət deyək ki, təsir olacaq bir də. Biri odur ki, Azərbaycan cəmiyyəti gələcəkdə əslində erməni ictimaiyyətində bir mesaj verir. Orada revanşist meyllər var. Qarabağ klanı deyir ki, biz yenidən gələcəyik, hakimiyyəti ələ keçirəcəyik, paşanı devirəcəyik, sonra Azərbaycanı müharibə elan eləyəcəyik, yenidən gəlib Azərbaycanı Qarabağı işğal eləyəcəyik və s. Bir onlara açıq mesaj var. Siz fərq yoxdur bu hadisənin üzərindən 30 il keçib, 40 il keçib, 50 il keçib, ortada cinayət varsa cəzası olacaq. Və Azərbaycan necə ki, Yugoslaviyada bu keçmiş o Serb-Xorvat müharibə canilərini məhkəmə önünə çıxartdılar, hətta biri intihar elədi o Xorvat cani. Bir vaxt İsrail gedib o nasistləri Uruguaydan, Argentinadan oğurlub gətirib mühakimə edirdi. Azərbaycan dövlətdə bütün imkanlarla həm daxildə ələ keçmiş, fərq yoxdur, Ermənistana qaçmışlar, Ermənistan dövlətini istəyəcək, xarici ölkələrdə olanları beynəlxalq məhkəmələrə verəcək və hansı şəkildə cəzalandırılacaq. Bu, erməni ictimaiyyətə verilmiş mesajdır. Bir mesaj da dünya ictimaiyyətindədir ki, hal-hazırda dünyanın fərqli ölkələrində yenə də bu tür soyqırımlar olur, müharibə cinayətləri olur. Qoy onlara da bir prezident formalaşsın, bilsinlər ki, əvvəl-axır bütün cinayətkarlar öz cəzasını alır və bu cür insanlıq əleyhinə cinayətlərdən kənar tutsunlar.